ümumiyyətlə götürsək, mən Bakıda çox nadir hallarda bu dərəcədə gözəl bir saray və bu dərəcədə gözəl bir zal görmüşəm. Həqiqətən, hər bir şeyi təsvir etmək çox çətindir. Gəlin sadəcə olaraq gözəl və həzin bir musiqinin sədalar altında bu gözəlliyi bir daha diqqətdən keçirək və diqqət yetirin. Müəyyən yerlərdə siz 5 guşəli ulduza rast gələcəksiniz. Nəzərə alın ki, bu ulduzlar Sovet dövründə buranı bərpa etmiş ustaların vurduğu naxışlardır. Nağıllar aləminə səyahət. Növbəti sizə təqdim etmək istədiyimiz otaq həqiqətən sanki bir nağıldır. Sanki bir nağıllar aləminə düşmüşsünüz. Buradakı gözəlliyi sözlə təsvir etmək hədsiz dərəcədə çətindir və İsmailiyyə binasında Azərbaycan Elmlər Akademiyasının prezidentləri əyləşiblər. 1945-ci ildə Azərbaycan Elmlər Akademiyasının ilk prezidenti Mir Əsədullah Mirqasımovdan başlayaraq akademiyamızın bütün prezidentləri bu otaqda. Daha doğrusu, qarşıdakı kabinetdə əyləşmişlər. Bu otaqlar əsrarəngizdir, təkrarsızdır. Burada olan rənglər, naxışlar insanı vale etməyə bilməz. Bu gözəlliyi sözlə təsvir etmək çox çətindir. Həm divardakı naxışlar, onların rəngləri, tavan, çilçıraq, hər bir şey ümumi bir harmoniyadan xəbər verir. Böyük məmnuniyyətlə biz sizə Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti Akif müəllim Əlizadənin kabinetini də, əyləşdiyi kabineti də göstərmək istərdim və söyləmək istəyirəm ki, bu nadir otaqları siz ilk dəfədir ki, seyr edirsiniz. Thank you.
Məktəbdə oxuduğum zaman İstiqlaliyyət küçəsi ilə o zamanlar Komunistiski deyə adlanırdı. Məktəbə yollanarkən hər zaman bu eyvana həsrətlə baxmışam. Və heç zaman ağlıma gəlməzdi ki, bir gün vaxt gələcək mən bu eyvanla sizə sirdaş olaraq məlumatlar çatdıracağam. Həqiqətən, hədsiz dərəcədə gözəldir və İsmailiyyənin ən möhtəşəm yerlərindən biri bu eyvandır. Və bu eyvandakı, bax, bu daş naxışlardır, bu memarlıq üslubudur. Qeyd etdiyimiz kimi, Venetsiya qotik üslubda inşa olunmuş bu eyvan aşağıdan xüsusi gözəl görünür, amma burada insan özünü tamamilə başqa cür hiss edir. Nəzərə alsaq ki, bu daşların hər biri tarixə şahidlik edib. 1918-ci ildə indiki Nizami Muzeyi, o zamanlar Metropol Mehmanxanası deyə adlanırdı. Onun damında 4 pulemyot qoyulmuşdu ermənilər tərəfindən və hər bir pulemyot bir istiqamətə yönəlmişdi. Üzü bu tərəfə baxan pulemyot konkret olaraq İsmailiyyəni hədəfə götürmüşdü. Çünki ermənilərin məqsədi sonuncu müsəlman qüvvələrini İsmailiyyədən vurub çıxarmaq, onu bir bina kimi, onu bir tarixi məkan kimi məhv etməkdən ibarət idi. Yandırdılar, hədsiz dərəcədə güclü atəşə tutdular və birbaşa atəş istiqaməti İsmailiyyəni nəzərdə tutmuşdu. Amma buna baxmayaraq İsmailiyyə dözdü, dayandı. O cür yanğından sonra yenidən canlandı və biz bugün 2015-ci il mart ayında sizə sirdaş olaraq İsmailiyyədən məlumatlar çatdırırıq. Bu çox gözəl bir tarixi məkandır. Bu çox gözəl bir tarixi abidədir. Və diqqət yetirin. Bax, bu daşlar, əgər siz onlara münasibət bəsləsəz, onlar sizə çox şeyləri söyləyəcəklər. Hətta kənardan dayanıb sakitcə onlara baxsaz belə. Bu daşlar yaşadığımız möhtəşəm tarixin şahidləridir və onlar hədsiz dərəcədə gözəl və hədsiz dərəcədə möhtəşəmdir. İsmailiyyə, Müsəlman Xeyriyyə Cəmiyyətinin binasının Azərbaycan tarixindəki yeri o dərəcədə əhəmiyyətli olub ki, 1918-ci ildə Türk-Qafqaz İslam Ordusu Bakını erməni-bolşevik birləşmələrindən azad etdikdən sonra o zamanki Nikolayevski, indiki İstiqlaliyyət küçəsi ilə hərbi marşla gəlib keçdikdə bu binanın qarşısında ayaq saxlamış, Türk hərbi marşları ifa etmiş və sonra yollarına davam etmişdilər. Biz də yolumuza davam edirik. Yolumuz Biləcəri qəbirstanlığınadır. Bu əzəmətli mülkü inşa etdirmiş Ağa Musa Nağıyevin qəbrini ziyarət etmək və ona son ehtiramımızı bildirmək üçün yola düşürük. Əziyyət yersən, mən getdim. Kəllə qəndi bölüb orada turanlara şirin çay verərsən. Başlama. Ağa İsmail 27 yaşında 1902-ci ildə vəfat elədi. Ağa Musa sevimli oğlunu Kərbəlada dəfn etdirdi və özü də orada dəfn olunmaq istəyirdi. 1919-cu ildə dünyasını dəyişdikdən sonra onun torpağa tapşırılmasında da bir faciə yaşandı. O 4 dəfə ayrı-ayrı yerdə dəfn olunduqdan sonra sonuncu dəfə burada bir zamanlar doğulduğu Biləcəri kənd qəbirstanlığında torpağa tapşırıldı. Onun qəbrinin üstündə İsmailiyyəni ucaqdılar. Ağa Musanın deyilənlərə görə 90-a yaxın mülkü vardı Bakıda, amma təbii ki, ən sevdiyi və ən gözəl, bütün arzularını həyata keçirdiyi oğlu Ağa İsmailin xatirəsinə ucaldılan İsmailiyyə binası idi. Doğrudan, tanış bayatıda deyildiyi kimi, tikmədim özüm qalam, tikdim ki, izim qala. İzi qalıb Ağa Musa Nağıyevin. Biz hökmən sirdaş olaraq onun haqqında sizə bir buraxılış təqdim edəcəyik. Ağa Musa Nağıyevin gördüyü xeyirxah işlər heç zaman yaddan çıxmayacaq. Hələlik isə biz də elə yaşayaq ki, həyatda bir iz qoya bilək. Görüşmək ümidi ilə.